Hər vaxtınız xeyir Kazım. Sizi və hörmətli tamaşaçılarımızı Ankara'dan salamlayırıq. Təəssüf ki, Türkiyədə omikron variantının sürətlə artması ilə son günlər gündəlik yoluxma hallarının sayında da kəskin artış müşahidə edilir. Demək olar ki, hər gün yeni antirekord qeydə alınır. Cəmi 4 gün əvvəl gündəlik yoluxma hallarının sayı 67 min səviyyəsində idi. Son sutka ərzində bu göstərici 93.600'ə yaxınlaşıb, 210 nəfər həyatını itirib son sutka ərzində. Bu olduqca yüksək göstəricilərdir və təəssüf ki, bu da hələ son hədd deyil. Mütəxəssislərin proqnozları nişbinliyə əsas vermir. Türkiyədə bütün növ təhsil, orta və ali təhsillərdə tətil dövrüdür. Şəhərlər arası səyahətlərin də xüsusilə artdığı bir dövrdür bütün çağırışlara baxmayaraq və mütəxəssislər proqnozlaşdırırlar ki, yaxın günlərdə gündəlik yoluxma baxımından 100 min kritik həddini keçiləcək və artıq 3 rəqəmli göstəricilərlə hesablanacaq Türkiyədə gündəlik yoluxma hallarının sayı. Bununla mübarizə üçün əsas mübarizə forması əhalinin peyvəndləmə kampaniyasında iştirakıdır. Bugün olan göstəriciyə görə əhalinin 84%-dən artığı, çoxu artıq ikinci doza peyvəndi keçib. Birinci doza isə 92% səviyyəsindədir və mütəxəssislər Səhiyyə Nazirliyinin rəhbərliyi əhalini bu kampaniyaya daha fəal qoşulmağa çağırır koronavirusla mübarizə çərçivəsində. Hələlik Türkiyədəki məlumatlar bu qədər. Kazım, söz yenidən sizdədir.